Azərbaycan xalq artisti, görkəmli teatr və kino aktyoru. 6-cı çağırış SSR Ali Sovetinin deputatı Ələsgər Hacıağaoğlu Ələkbərov 26 mart 1910-cu ildə Bakıda anadan olub. Məktəbdə oxuduğu illərdə Əminov klubundakı dram dərnəyinə getməyə başlayıb. 1927-1930-cu illərdə Bakıdakı teatr texnikumunda təhsil alıb. Sonra Bakı Türk İşçi Teatrında çalışıb. Burada Hacı Baxşəli, ikinci bələdiyyə kimi yadda qalan obrazlar yaradır. Teatrda işlədiyi illərdə aktrisa Hökümə Qurbanova ilə ailə həyatı qurub. Bu evlilikdən onların Nailə adlı qız övladlar dünyaya gəlib. Bir neçə il Tiflis Azərbaycan Teatrında və Gəncə Teatrında çalışıb. 1933-cü ildən Akademik Dram Teatrında işləməyə başlayıb. Bir çox tamaşalarda obrazlar yaradıb. Varislər, Böyük Dayaq, Fətəlixan, Lətif, Almaz, Kəndlilər, Leyli və Məcnun, Uzaq Sahillərdə kimi filmlərdə yadda qalan rollar oynayıb. Ələsgər Ələkbərov 1 yanvar 1963-cü ildə Bakıda vəfat edib və Fəxri Xiyabanda dəfn olunub.